illərdə dünyada məntiqlə düşünərək və ya həyəcan, qorxu dolu əyləncəli oyunlar populyarlaşmağa başlayıb. Ölkəmiz heç də bu tendensiyadan geri qalmır. Belə ki, paytaxtda yetərincə quest, yəni axtarış və escape, yəni təhlükədən xilas olmağı tələb edən oyunlar var. Bu oyunların tərkibində dəhşət otağı, labirint, macəra, tapmacalar, fantaziya və bu kimi maraqlı bir çox oyun növləri var. Siz burada virtual aləmdə oynadığınız oyunları demək olar ki, gerçəkdə yaşayırsınız. Burada işıq, səs effektlərinin, dekorların olması və aktyorların iştirakı bu oyunları daha real və həyəcanlıdır. Oyunda aktyorun olub-olmamasını isə özünüz təyin edirsiniz. Salam! Əminim ki, indi ekran qarşısında Bakıda həyəcan, qorxu, adrenalin dolu əyləncə mərkəzlərinin azlığından gileylənənlər var. Siz də onlardansınız. Əgər elədirsə, onda birazdan fikrinizi dəyişəcəksiniz. Hara gedəyin təklif etdiyi bu dəfəki məkanda siz həm fobiyalarınıza qalib gəlməli, həm də bir balaca məntiq işlətməlisiniz. Biz hazırıq. Bəs siz? Siz kovboysuz və ən təhlükəli şəhərə gedirsiniz. Siz orada qədimi əşya tapmalısınız, qızıl nal. Bir saat vaxtınız var, 3 dənə kömək var. Kömək lazım olanda divarlarda dımafon var. Zəhmət olmasa dımafonlarını basın. Və sizə 20 dollar verirəm. Bunlar sizə lazım olacaq oyunda. Amma özünüz başa düşməlisiniz, necə, nə zaman istifadə eləmək lazımdır. Və zəhmət olmasa oyunda gücünüzlə istifadə eləməyin. Yəni, heç nəyi qırmayın və əşyalarınızı zəhmət olmasa ora-bura atmayın. Okay. Oyunun şərtlərinə görə oyunda minimum 2 nəfər, maksimum 6 nəfər oynamalıdır. Mən də bu oyunu ATV Səhərin ən cəsur qızı Yetərlə oynayacağam. Yetər, hazırsan? Əlbəttə ki, hazıram. Çünki biz bugün kovboyuq. Onda getdik. Getdik. Oyun bu otaqdan başlayır. Həqiqətən də bizim heç bir məlumatdan xəbərimiz yoxdur. Adi insanlar kimi məlumatsızıq və çalışacaq ki, burada olan o qızıl nal idi da, düzdür, yetər. Qədim əşyanı. Qədim əşyanı tapaq. Amma hardan başlayaq? Bilmirəm. Gəl oturaq söhbət eləyək hələ, görək harda başlamaq lazımdır. Kimdəsə kömək ala bilərik. Yəqin bari mənə yaxınlaşarıq bəlkə, soruşarıq ondan nəsə. Hə, gəl soruşaq da. Nasıl axtarırsınız, xanımlar? Biz burada qədim bir əşyə axtarırıq. Qədim bir əşyə? Nə əşyə? Bəlkə qızıl naldır? Nal, nə? Nəsə eşitmişəm onun barəsində. Nal hardadır? Qədim qızıl nal. Oğuranıb. Onu Jesse James Woodson oğrayıb. Məşhur quldur. Tüfəngdən ata bilirsiniz? Ata bilirəm. Mən yoxlamaq istəyirəm. Bəs siz? Əlbəttə ki, kovboy deyilik. Sizi də yoxlamaq istəyirəm. Hazırsınız? Hazırım. Başlayaq. Biz açara qazandınız. Uğurlar. Yetər. Açarımız var. İndi qaldı biz bu açardan nəyi açmalıyıq? O sualı tapmaq. Bəlkə bu qapının açarı da. İnanmıram o qədər sadə olsun. Burada qutu var. Qutunun açarı ola bilər? Gəl baxaq da. Əsas odur ki, biz açarı barməndən almışıq. Hə, və bizim 50 dəqiqə vaxtımız var. Biz 2 dənə qıflı tapmışıq. Əlimizdə olan da bunlardır. Bunlarla nə edə bilərik? Biz kömək istəyirik. Evet, yaxşı. Axırıncı nə tapdınız? Deməli, 2 dənə açar tapmışıq. Mən bu şamı yandırmaq üçün kibriti hardan tapmışamsa bunu sizə deməyəcəm. Çünki siz bura gələndə bunun sizə heç bir marağı olmaz. Ona görə kibriti özünüz taparsınız. Qapını necə açdıq? Bunu yetər deyəcək. Yetər, necə açdıq biz bu qapını? Bu qapını açmaq elə də asan olmadı, amma məncə sirləri verməyə. Əsas odur ki, qapının o tərəfində bizi nə gözləyir? Hə, gedək. Məncə nalı burdan tapa bilərik, hə? Gəl baxaq.
etabı keçdikcə oyunun şərtləri bir az da çətinləşir. Şəxsən mənim üçün çox çətin oldu. Bu otaqda isə açarı tapmaq xeyli çətin oldu, amma biz açarımız var artıq. İndi bu açaq məşəyəm. Açaq, yaxşı ki, bura... Çox... Yaxşı ki, bura sənlə gəlmişəm, yetər. Vav! Gəl. Məncə sən get qabağda gör, qorxu olunasə yoxdur ki. Gəlməsə var orada. Burada hər şey var, yetər. Bizim 58 dəqiqədə bütün məntiqimizi işə salaraq tapdığımız antik nal. Əslində oyunun qaydasına görə oyun 60 dəqiqə ərzində bitməlidir. Biz isə oyunun bitməsinə 2 dəqiqə qalmış artıq nalımızı tapmışdıq. Məncə bu nal əslində qızıl olmalı idi, hə? Qızıl olmalı idi, amma məncə antikdir də, yetər. Onu da qeyd edeyim ki, biz bugün məntiq oyunu oynadıq, amma siz qorxulu, daha həyəcanlı oyunlar da oynaya bilərsiniz. Əgər qorxmursunuzsa. Bəli, əgər qorxmursunuzsa. Belə, bu həftəlik bizdən bu qədər. Gələn həftə görüşərik. Sağ olun.